22 fevral OTK-nın 8-ci siniflər üçün təşkil etdiyi sınaq imtahanında istifadə olunmuş suallara baxırıq. 31-ci sual, 32 ədədinin 4/3 hissəsini tapın. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən ədədə vurmaq lazımdır. 4 ilə 32 ixtisar getdi 8, 8 vurulsun 3 bərabərdir 24. 32-ci sual. ABCD paraleloqramında alfa üstəgəl beta cəmini tapın. Paraleloqramın bir tərəfinə söykənən bucaqların cəmi 180 dərəcə olduğunu nəzərə alsaq, alfa üstəgəl 20 üstəgəlinsin beta bərabərdir 180 olmalıdır. Buradan da alfa plus beta cəmini tapmaq üçün hər tərəfdən 20 çıxmaq lazımdır. Onda alırıq alfa üstəgəl beta bərabərdir 160. Doğru cavab D variantı. 33-cü sual, kəsri ixtisar edin. X kvadratı çıxılsın 8x üstəgəlinsin 15 ifadəsinin vurğularını ayıraq. Bunun üçün elə iki ədəd lazım idi ki, onların hasili 15, cəmi isə -8 olsun. Bunlar da x kvadratı çıxılsın 3x, çıxılsın 5x, üstəgəlinsin 15 olar. Bunda vurğularını ayırmaq üçün birinci ikisindən x-i çıxartdıq mötərizə xaricinə, x çıxılsın 3. İkinci ikisindən -5-i çıxartdıq mötərizə xaricinə, x çıxılsın 3. Buradan x çıxılsın 3. Yenidən ortaq vuruq kimi mötərizə xaricinə çıxa bilər. İkinci vuruq isə x çıxılsın 5 qalar. Deməli, x kvadratı çıxılsın 8x üstəgəl 15-i, x çıxılsın 3 və x çıxılsın 5 hasili kimi göstərə bilirik. Həmin bu qaydanı tətbiq eləsək, x kvadratı çıxılsın 7x üstəgəl 10-u, vurğuları olacaq x çıxılsın 2 və x çıxılsın 5. Hasili olmalıdır 10, cəmi də olmalıdır -7. 2-ni x-ə vurduq, -2, 5-i vurduq x-ə, bu da -5. Topladıq -7, -2 vurulsun, -5, müsbət 10 alındı. İndi kəsr şəklində yazaq. Deməli, x kvadratı çıxılsın 8x üstəgəlinsin 15 bölünsün, x kvadratı çıxılsın 7x üstəgəl 10 bərabərdir. X çıxılsın 3 vurulsun, x çıxılsın 5 bölünsün, x çıxılsın 2 vurulsun, x çıxılsın 5. X çıxılsın 5-lər ixtisar getdi, x çıxılsın 3 bölünsün, x çıxılsın 2 alındı. Doğru cavab B variantı. 34-cü sual. ABCD paraleloqramında O diaqonalların kəsişmə nöqtəsidir. AO 14-ə bərabərdir, BO isə 6-ya bərabərdir. OC çıxılsın OD fərqini tapın. Paraleloqramın diaqonalları kəsişmə nöqtəsində yarıya bölünür. Onda OC məsafəsi 14-ə, OD məsafəsi isə 6-ya bərabər olar. Bizə isə CO çıxılsın OD fərqi lazımdır. CO 14-ə, OD isə 6-ya bərabərdir. 14 çıxılsın 6, 8 olar. Doğru cavab Y variantı. 35-ci sual. Təpə bucağı kör bucaq olan bərabər yanlı üç bucağın oturacağına bitişik bucağın ən böyük tam qiyməti neçə dərəcədir? Bərabər yanlı üç bucağın oturacağına bitişik bucaqları bir-birinə bərabərdir. Təpə bucağına da beta bucağı yazırıq və beta bucağı 90 dərəcədən böyükdür, çünki kör bucaq olduğu qeyd olunub. Üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Buradan alfanı tapmalıyıq, oturacağı bitişik bucağı. Yəni 2 alfa bərabərdir 180 çıxılsın beta və alfa bərabərdir 180 çıxılsın beta bölünsün 2. Bunu da ayrı-ayrı kəsirlər kimi yazsaq 180 bölünsün 2 çıxılsın beta bölünsün 2. Buradan da alırıq alfa bərabərdir 90 çıxılsın beta bölünsün 2. Tam qiymət, alfanın tam qiyməti lazımdır deyənə, betanın yerinə 90-dan böyük ən kiçik qiyməti yazmalıyıq ki, alfa ən böyük tam qiymətin alsın. 90-dan böyük 2-yə tam bölünən ən kiçik ədəd 92 olacaq. Onda deməli, beta bucağı 92 dərəcədir. Betanı təyin etdi. Alfanı tapmaq üçün qiymətin yerinə yazırıq. Olacaq 90 çıxılsın, 92 bölünsün 2, bu da bərabərdir. 90 çıxılsın 46 bərabərdir 44 dərəcə olar. Doğru cavab A variantı. 36-cı sual. OA OB-yə perpendikulyardır. AOC 32 dərəcədir. BOC bucağını tapmaq lazımdır. Perpendikulyardırsa onda bu bucaq bütövlükdə 90 dərəcədir.
Burada bir alfa yazırıq. Alfa üstəgəlinsin 32 bərabərdir 90 olmalıdır. Alfa bərabərdir 90 çıxılsın 32. Alfa da bərabərdir 58 dərəcə olar. Doğru cavab A variantı. A ədədini 4-ə böldükdə natamam qismətdə 5, qalıqda M alınarsa, A-nın ən böyük qiymətini tapın. A ədədini 4-ə böldükdə natamam qismət 5, qalıq isə M ədədi alınır. A-nın ən böyük qiymətini tapmaq lazımdır. Bunun üçün 4-ə böldükdə alına bilən ən böyük qalığı tapırıq. Və ədədi 4-ə bölürüksə, alına bilən qalıqlar 1, 2 və 3 ola bilər ki, bunların içərisində də ən böyüsü 3-ə bərabərdir. Deməli, M 3-ə bərabərdir. Qalıqlı bölmədə bölünəni tapmaq üçün, A-nı tapmaq üçün, yəni natamam qisməti bölənə vurub, üzərinə qalığı əlavə etmək lazımdır. Yəni 5 vurulsun 4, üstə gəlinsin 3 bərabərdir. 20 üstə gəl 3, bu da bərabərdir 23 olar. Doğru cavab Y variantı. 38-ci sual. X-in hansı qiymətində kəsrin mənası yoxdur? Kəsrin mənası məxrəci sıfıra bərabər olduqda olmur. Yəni 3x çıxılsın 18 bərabərdir 0 olsa kəsrin mənası yoxdur. 3x bərabərdir 18, x də bərabərdir 6 olar. Doğru cavab A variantı. 39-cu sual. İfadəsinin çoxədli şəklində göstərin. A üstəgəl B-nin kvadratı düsturunu tətbiq eləyəcəyik. A kvadratı üstəgəl 2AB üstəgəlinsin B kvadratı. Yəni birincinin kvadratı üstəgəl birinci ilə ikincinin hasilinin 2 misli üstəgəl ikincinin kvadratı. Olacaq 2x-in kvadratı üstəgəlinsin 2 vurulsun 2x vurulsun y üstəgəlinsin y-in kvadratı. 2x-in kvadratı 4x kvadratı 2 vurulsun 2 4xy üstəgəlinsin y-in kvadratı olar. Doğru cavab C variantı. 40-cı sual. Orta hədləri 6 və 8 olan tənasübün kənar hədlərindən biri 3 olarsa, digər həddini tapın. Tənasübün kənar hədlərinin hasili orta hədlərinin hasilinə bərabərdir. Deməli, ikinci digər kənar həddə x desək, onda alırıq ki, 6 vurulsun 8 bərabərdir 3 vurulsun x-dir. 48 bərabərdir 3x. Buradan da alırıq ki, x bərabərdir 48 bölünsün 3, yəni 16 olar. Doğru cavab Y variantı oldu. 41-ci sual. 12 bölünsün kök altında 3 kəsrinin məxrəcini irrasionallıqdan azad edin. Deməli, bunun qoşmasına vurmaq lazımdır. Kök altda 3-ün qoşması elə kök altda 3-ün özüdür. Vurduq kök altda 3-ə. Onda surətini də kök altda 3-ə vurmaq lazımdır. Kəsrin əsas xassəsini tətbiq elədik. Kök altda 3 vurulsun kök altda 3 3-ə bərabərdir. Bu da 12 kök altında 3. 12 ilə 3-ü ixtisar apardıq. 4 kök altında 3 alındı. Doğru cavab A variantı. 42-ci sual. Kökləri -2 və -8 olan çevrilmiş kvadrat tənliyin sərbəst həddini tapın. Çevrilmiş kvadrat tənliyi x kvadratı üstəgəlinsin px üstəgəlinsin q bərabərdir 0 şəklindədir. Sərbəst həddi q köklərin hasilinə bərabərdir. Yəni x1 vurulsun x2-yə. Bizə də deyir ki, kökləri -2 və -8 olan çevrilmiş kvadrat tənliyi. Yəni q-nü tapmaq üçün -2-ni -8-ə vurmaq lazımdır. Bu da bərabərdir 16 olar. Doğru cavab D variantı. 43-cü sual. 3 kök altında 2 ədədinin tam hissəsi 50% artırılarsa hansı ədəd alınır? Əvvəlcə 3 kök altında 2 ədədinin tam hissəsini tapaq. 3-ü gətirdiyi kökün altına kök altında 9 vurulsun kök altında 2. Bu da bərabərdir kök altında 18. Kök altında 18 ədədinin tam hissəsi 16-dan sonradır deyənə tam hissəsi 4-ə bərabər olacaq. İndi 4 ədədini 50% artırmaq lazımdır. 4 ədədini 50% artırmaq onun 150%-ni tapmaq deməkdir. Onun üçün 4-ün 150%-ni tapırıq. Vurduğu 150-yə böldük 100-ə. Bu da oldu 60 bölünsün 10 bərabərdir 6. Doğru cavabımız oldu D variantı. 44-cü sual. 0 kiçikdir A, kiçikdir B
olarsa kök altında A çıxılsın, kök altında B-nin modulu üstəgəl, kök altında A üstəgəl, kök altında B-nin modulu ifadəsini sadələşdirmək lazımdır. Deməli, modulun xassəsi necə idi? Əgər modulun daxili müsbətdirsə, onda A ədədinin özünə, yəni modulun daxilinə, modulun daxili mənfidirsə, onda mənfi A-ya bərabər olur ifadə. Bunun üçün əvvəlcə modulları qiymətləndiririk. Əgər A ədədi B ədədindən kiçikdirsə, onda onun kvadrat kökü də, yəni kök altında A da kök altında B-dən kiçik olacaq. Kiçik ədəddən böyük ədədi çıxırıq, mənfi ədəd alınır. Birinci modulun işarəsi mənfi. 2 dənə müsbət ədədi topladıq, cəmi müsbət ədəd olacaq. Deməli, birinci moduldan əksi kök altında A çıxılsın, kök altında B-dən əksi çıxacaq, mənfi kök altında A çıxılsın, kök altında B və yaxud da ki, kök altında B çıxılsın, kök altında A şəklində yaza bilərik mötərizəni açanda. Kök altında A üstəgəlinsin, kök altında B-nin modulundan isə özü kök altında A üstəgəlinsin, kök altında B alınır. Bunların cəmi lazımdır. Kök altında B çıxılsın, kök altında A üstəgəl, kök altında A üstəgəlinsin, kök altında B. Kök altında A'lar islah olundu. 2 kök altında B alındı. Doğru cavab B variantı. 45-ci sual. A üstü 4 çıxılsın, A kvadratı, B kvadratı çoxhədlisini vurğularına ayırın. A kvadratını mötərizə xaricinə çıxartdıq. Mötərizənin daxilində A kvadratı çıxılsın, B kvadratı qaldı. Bu da hazır müxtəsər vurma düsturudur. İki ifadənin kvadratları fərqi. Bizə verəcək A çıxılsın B, A üstəgəlinsin B-ni. Doğru cavab A variantı. 46-cı sual. Əkob 120-180 bölünsün, əbob 120-180-i tapın. Əkob AB bölünsün, əbob AB bizə C-ni verir. C ortaq olmayan sadə vurğuların hasilidir. Bunun üçün 120 və 180-i sadə vurğularına ayıraq. 120-nin sadə vurğuları 2-yə böldük 60, 2-yə böldük 30, 2, 15, 3-ə böldük 5, 5-ə böldük 1. 180-i ayırdıq sadə vurğularına, 2-yə böldük 90, 2-yə bölsək 45, 3, 15, 5, 3, 3, 1. Burada ardıcıllıq pozuldu da. Ortaqları 2 hər ikisində var. Bu 2 də hər ikisində var. 5 hər ikisində var. 3 hər ikisində var. Ortaq olmayan 120-də 2 və 180-də 3 vurğulardır. Onda C 2 vurulsun, 3-ə bərabərdir ki, bu da 6 edər. Eyni zamanda əkobunu və əbobunu tapıb bir-birinə də bölmüşlə ala bilərik. 47-ci sual. Bir hədlisinin dərəcəsi əmsalından neçə dəfə böyükdür? Bu bir hədlini qüvvətə yüksəldək. 2x üstü 6, y üstü 2-nin kubu bərabərdir. 2-nin kubu vurulsun x üstü 6 üstü 3 vurulsun y üstü 2 üstü 3. Bu da bərabərdir. 2-nin kubu 8. Qüvvətin qüvvəti qüvvətlərin hasilinə bərabərdir. Yəni x üstü 18 vurulsun y üstü 6 olar. Bu bir hədlinin əmsalı 8-ə bərabərdir. Qüvvəti isə 18 üstəgəl 6, yəni 24-ə bərabərdir. Bizə lazımdır bir hədlinin dərəcəsi əmsalından neçə dəfə böyükdür. Dərəcəsi 24, əmsalı isə 8. Böldü, cavabımız 3 alındı. Deməli, qüvvəti əmsalından 3 dəfə böyükdür. 48-ci sual. X çıxılsın 3-ün kvadratı bərabərdir. X çıxılsın 5-in kvadratı tənliyini həll edin. İki ifadənin fərqinin kvadratı şəklində verilmiş ifadələrdir. Bunu qüvvətə yüksəltdik. X kvadratı çıxılsın 6x üstəgəlinsin 9 bərabərdir. X kvadratı çıxılsın 10x üstəgəlinsin 25. Hər tərəfdə x kvadratı var deyəni islah elədik. 10-u sol tərəfə keçirdik. 10x çıxılsın 6x bərabərdir. 9-u isə sağ tərəfə keçirdik. 25 çıxılsın 9. 4x bərabərdir 16. X bərabərdir 4 olduğunu alarıq. 49-cu sual. A o B açıq bucaq olarsa alfa bucağının dərəcə ölçüsünü tapın.
Açıq bucaq 180 dərəcədir. Onda alfa üstəgəl 20 üstəgəlinsin alfa bərabərdir 180 yazırıq. Buradan 2 alfa üstəgəlinsin 20 bərabərdir 180 dərəcə. Hər tərəfdən 20-ni çıxsaq 2 alfa bərabərdir 160. Hər tərəfini 2-yə bölsək 160 bölünsün 2. Alfa bərabərdir 80 dərəcə olduğunu alarıq. 50-ci sual. A və B çoxluqları üçün n A ilə B-nin fərqi. A ilə B-nin fərqi A-da olub B-də olmayanlardır. Yəni ortaqları çıxacaq. Ortaqları müəyyənləşdirək. 5, 7, 9. Deməli, A və B çoxluqlarının fərqi bərabər oldu. 4, 10, 4, 10 və 11. B və A çoxluqlarının fərqinə baxırıq. B və A çoxluqlarının fərqi də yenə ortaqları çıxacaq. Yerdə qaldı 12 və 14. N A ilə B-nin fərqi bərabərdir. 1, 2, 3, 3. N B ilə A-nın fərqi bərabər oldu 2. Bizə bu ikisinin cəmi lazım idi. 3 üstəgəl 2 bərabərdir 5 olar. 51-ci sual. Radiusu 12 olan çevrənin uzunluğunu tapın. Çevrənin uzunluğu düsturu 2pi r-dir. Radius 12-dir. 2 vurulsun pi vurulsun 12 və pi-ni də 3 olaraq götürmək lazımdır. Məsələnin şərtinə uyğun olaraq 2 vurulsun 3 vurulsun 12 bərabərdir 72 olar. 52-ci sual. Dairəvi diaqramda ixtisas qrupları üzrə hazırlığa gedən abituriyentlərin sayı verilmişdir. Hazırlıqda bütün ixtisas qrupları üzrə neçə abituriyent iştirak edir? 40% birinci qrupdur. 2, 3 və 4-cü qrupların hər birində isə 100 nəfər şagird var. Demək, 40 nəfər birinci qrupdadırsa, yerdə qalanların hər üçü birlikdə 60%-dir və hər üçü bərabər sayda adam olduğundan faizlər də bərabər olacaq. 60-ı 3 bərabər hissəyə bölsək 20%, 20% və 20% olar. Bizə bütün abituriyentlərin sayı lazımdır. Deməli, 100 nəfər abituriyent 20%-dirsə, onda bütün abituriyentlər 100% olacaq və buna bir x deyirik. Tənasüb kimi həll edirik. X vurulsun 20 bərabərdir 100 vurulsun 100. 20-yə ixtisar aparsaq burada 5 qalar. Burada x bərabərdir 5 vurulsun 100, yəni 500 olar. Hazırlıqda bütün ixtisas qrupları üzrə iştirak edən şagirdlərin sayı 500 nəfərdir. 53-cü sual. Diaqonalları 12 və 16 olan rombun perimetrini tapın. Rombun diaqonalları və tərəfləri arasındakı əlaqə düsturunu yazaq. D1-in kvadratı üstəgəl D2-nin kvadratı bərabərdir 4a kvadratıdır. Diaqonalı 12 və 16 olduğundan 12-nin kvadratı üstəgəl 16-nın kvadratı bərabərdir 4a kvadratı. 12-nin kvadratı 144 üstəgəl 256 bərabərdir 4a kvadratı. Bu da oldu 400 bərabərdir 4a kvadratı. A kvadratı bərabərdir 100. A da bərabərdir 10 olur. Rombun bütün tərəfləri bir-birinə bərabər olduğundan onda perimetri 4a-ya, yəni 4 vurulsun 10, o da bərabərdir 40 olar. Bu bir üsul. Digər bir üsul isə belə yaza bilərik. Rombun diaqonalları qarşılıqlı perpendikulyardır və kəsişmə nöqtəsində yarıya bölünür. Kəsişmə nöqtəsində yarıya bölünürsə 16 olan diaqonal 8 8-ə, 12 olan diaqonal isə 6 6-ya bölünür. Və qarşılıqlı perpendikulyar olduğundan burada düzbucaqlı üçbucaq alınır. Tərəfi tapmaq üçün Pifaqor teoremindən istifadə edə bilərik. Pifaqor teoremindən istifadə eləsək 8-in kvadratı üstəgəl 6-nın kvadratı bərabərdir a-nın kvadratı. Buradan da a kvadratı bərabərdir 100. A bərabərdir 10 olar. Tərəf 10-dur, onda perimetr 4a. 4 vurulsun 10, o da bərabərdir 40 olar. 54-cü sual. Mərkəzləri A, B və C nöqtələrində olan və xaricdən cüt toxunan çevrələrin radiusları uyğun olaraq 5, 7, 6 və 5 olarsa ABC üçbucağının perimetrini tapın. Deməli,
A mərkəzli çevrənin radiusu 7 olduğundan bu hər iki radius 7-yə bərabərdir. B mərkəzli çevrənin radiusu 6 olduğundan bu məsafələrin hər ikisi 6-ya bərabərdir. C mərkəzli çevrənin radiusu 5-ə bərabər olduğundan bu məsafələrin hər ikisi 5-ə bərabərdir. AB tərəfini təyin edək. AB tərəfi 7 üstəgəl 6 bərabərdir 13-dür. BC tərəfini təyin edirik. 6 üstəgəl 5 bərabərdir 11-dir. Və AC tərəfini təyin edirik. 7 üstəgəlinsin 5 bərabərdir 12-dir. Bizə lazımdır ABC üçbucağının perimetri. P bərabərdir AB üstəgəl BC üstəgəlinsin AC-dir. 13 üstəgəl 11 üstəgəl 12 bu da bərabərdir 36 olar. 55-ci sual. A və B çoxluqlarının kəsişməsinə daxil olan elementlərin sayı A çoxluğunun elementlərinin sayından 3 dəfə azdır. B çoxluğunun elementlərinin sayından isə 4 dəfə azdır. Bunu Euler-Venn diaqramı ilə həll edək. Demək, bura oldu A çoxluğu, burada oldu B çoxluğu. Kəsişmədə olan elementləri X ilə işarə etdik. Deyir ki, A çoxluğunda olan elementlərin sayı kəsişmədə olanlardan 3 dəfə çoxdur. Şərtdə belə deyir. A çoxluğuna daxil olan elementlərin sayından 3 dəfə azdır kəsişmədəkilər. Onda belə çıxır ki, NA ilə B-nin kəsişməsinə X demişik. Onda NA 3X-ə bərabərdir. NA 3X-dirsə, X-in burada qeyd eləmişik. Onda yalnız A-da olanlar 2X-ə bərabər olacaq. Digər hissəyə keçirik. B çoxluğunun elementlərinin sayından 4 dəfə azdır kəsişmə. Onda belə çıxır ki, NB 4X-ə bərabərdir. Bunu da X-in burada işarə eləmişik. Yerdə qaldı nə qədər? 3X. Yalnız B-də olanlar. İndi birləşməyə baxırıq. NA ilə B-nin birləşməsi olacaq. NA və B-nin birləşməsi olacaq. 2X üstəgəlinsin X, üstəgəlinsin 3X və bu sayı 42 olaraq verib. Bərabərdir 42. Deməli oldu 6X bərabərdir 42, X bərabərdir 7. Bu o deməkdir ki, kəsişmədə 7 element var. Bizə lazımdır NA-nı tapmaq. NA bərabərdir 2X üstəgəlinsin X. Yəni yalnız A-da olanlar və kəsişmədə olanlar. Bu da 3X-dir. 3 vurulsun 7 bərabərdir 21 olar.